İnəklərin ön dişləri yoxdur. Bununla yanaşı onların mədəsi də yoxdur. Yedikləri qidanı bir müddət sonra ağızlarına qaytarıb, ağızları ilə həzm edib yenidən udurlar. Pişiklər şəkərli qidaların dadını ala bilmir, çünki onların şirin dad reseptorları yoxdur. Timsahlar dillərini çölə çıxarda bilmir, çünki onların üst və alt çənələri dillərindən uzundur. İnsanların barmaq izində olduğu kimi, bütün pələnglərin bədənindəki naxışlar da bir-birindən fərqlənir. Bu zebralarda da belədir. Mavi balinanın dili fildən ağırdır. Onların çıxardığı səs dalğaları 600 km uzağa yayıla bilir. Erkək meymunların insanlar kimi qocaldıqca saçları tökülməyə başlayır. Ahtapotun 3 dənə ürəyi olur. Koalalar o qədər tənbəldir ki, günün 20 saatini yatırlar. Qalan 4 saatini də o qədər hərəkətsiz qalırlar ki, kürəklərində yosun əmələ gəlir. Həmçinin çıxdıqları ağazdakı yarpaq bitdiyi də başqa ağaca keçmirlər. Bunun yerinə həmin ağazda qalıb yeni yarpaqların çıxmasını gözləyirlər. Galapagos tısbağaları da çox tənbəldir. Onlar günün 16 saatini yatırlar. Bu tısbağalar bir şey yeyib içmədən 1 il yaşaya bilirlər. Dəvəquşu saatda 70 km sürətlə qaça bilir. Atdığı bir addım 5 metr uzunluqda olur. Ayaqları o qədər güclüdür ki, bir zərbə ilə erkək şiri öldürə bilər.